Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb, zəhmət olmasa video sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev bir sot torpaq sahəsində inşa olunub, 2 mərtəbə 5 otaqdan ibarətdir. Yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. Yol polis idarəsinə yaxın məsafədə yerləşir. Yolu asfaltdır, kanalizasiya sistemi mərkəzidir. Qazı, suyu, işığı da daimidir. Evdə də əvvəl yaşayış olduğu üçün hər bir şəraiti var. Yerləşmə yeri qeyd etdiyim kimi Sabunçu rayon Zabrat bir qəsəbəsidir. Mərkəzi yola da çox yaxın məsafədədir. Həyətə də bir maşın rahatlıqla daxil olur. İstilik sistemi kombidir. Burada birinci mərtəbənin hamam və sanitar qovşağı ikisi birlikdə. Aksesuarları da quraşdırılıb. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir. Polu laminatdır. Mətbəxdən sonra solda bir otaq. Bu qonaq otağıdır. Yataq otağı birinci mərtəbəyə aid. Qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Evin yerləşmə yeri Zabrat bir qəsəbəsidir. Hamam və sanitar qovşaq ikisi birlikdə. Kombisi də quraşdırılıb. Sağda bir otaq. İkinci otaq. Və bu yataq otağından da digər otağa keçid var. Bir sotda inşa olunub, sənəd torpağın çıxarışıdır. Yerləşmə yeri Zabrat bir qəsəbəsidir. Yol polis idarəsinə yaxın məsafədədir. Qiyməti 140 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim 140 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.